Əfşar dövlətinin süqutundan sonra müstəqillik qazanmış Azərbaycan dövlətlərindən birinin Qarabağ xanlığının əsasını Azərbaycanın görkəmli dövlət xadimlərindən olan Pənah Əli xan Cavanşir qoymuşdur. O, Qarabağın Sarıcalı kəndində anadan olmuşdur. Xanlığın əhalisini Cavanşir, 24, 32-lər, Kəbirli, Ziyadoğlu və Baharlı Türk tayfaları təşkil etmişdir. 32 oymaqdakı tayfaların birləşməsindən yaranan 32-lər tayfası Qarabağın qədim və güclü tayfalarından biri olmuşdur. Pənah Əli xan da Cavanşir elinə mənsubdur. Qarabağ xanlığının vəziri olmuş tarixçi səlnaməçi Mirzə Cəmal yazır. Mərhum Nadir Şah Qarabağ, Gəncə, Tiflis və Şirvan vilayətlərini aldıqdan sonra ellər və kəndlər arasında görüb inandığı və hər bir şücaətli və işgüzar adamı yanına çağırıb onu məvacib, ehtiram və mənsəb sahibi edərdi. O ellər arasında Pənah Əli bəy Sarıcalı Cavanşir adı ilə şöhrət tapmış, Pənah xanı da öz yanına apardı. Lakin Muğan qurultayından sonra Nadir Şah hakimiyyətinə qarşı çıxmış Qarabağ tayfalarını cəzalandırır. Onları Xorasan vilayətinə və Əfqanıstana sürgün edir. Bu tədbirə etiraz etdiyinə görə Pənah Əli xanın qardaşı Fəzləli bəy edam olunur. Bunu görən Pənah Əli xan Nadir Xorasanda olduğu zaman fürsət taparaq bir neçə qohumu və yaxın adamı ilə 1738-ci ildə Qarabağa qaçır. Mirzə Cəmal Cavanşir yazır. Şah Pənah Əli xanın qaçmasından xəbər tutan kimi onu yolda ələ keçirmək üçün ardınca çapar göndərir. Lakin onu tutmaq mümkün olmur. Nadir Azərbaycan sərdarına, Gəncə, Tiflis və Şirvan hakimlərinə qəti fərmanlar göndərir ki, Pənah xanı harda tapsalar tutub şahın huzuruna gətirsinlər. Beləliklə, hələ Nadir şahın sağlığında Pənah Əli xan vətəni olan Qarabağı müstəqil surətdə idarə etməyə cəhd göstərir. Nəticədə, Nadirin ölümündən sonra Qarabağ torpaqlarında müstəqil Azərbaycan dövləti Qarabağ xanlığı yaranır. Şəki, Gəncə, İrəvan, Naxçıvan, Qaradağ, Cavad və Şamaxı xanlıqları ilə həmsərhəd olan Qarabağ xanlığı Arazla Kür arasında yerləşirdi. Qarabağ xanlığı müstəqil dövlət elan edildikdən sonra onun möhkəmləndirilməsinə nail olmaq başlıca vəzifəyə çevrilir. Pənah Əli xanın bu sahədə ilk tədbirlərindən biri Qarabağın Nadir Şah tərəfindən sürgün olunmuş türk-müsəlman əhalisini doğma torpağa qaytarmaq olur. Bu tədbir Qarabağ xanlığını gücləndirir. Qarabağ xanlığı yarananda onun ərazisində Gəncə, Təbriz, Ərdəbil, Şamaxı, Bakı, Naxçıvan, Dərbənd kimi şəhərlər olmamışdır. Halbuki belə siyasi və iqtisadi mərkəzlərin olması xanlığın gələcək inkişafı üçün çox mühüm idi. Ona görə də yeni müdafiə qurğuları və şəhərlərin salınması Pənah Əli xanın hərbi siyasi işlərlə yanaşı dəyərli quruculuq uğuru sayılmalıdır. Bu sahədə ilk addımlardan biri 1748-ci ildə Azərbaycan Türk tayfası olan Bayatların adı ilə bağlı olan Bayat qalasının inşası olur. Mirzə Cəmal Cavanşir yazır. Xan bütün ailəsini, qohumlarının və el böyüklərinin əhli əyalını oraya topladı. Ətrafda olan cəmaat, hətta Pənah xanın tərəqqisini, onun rəftar və məhəbbətini eşidən Təbriz və Ərdəbil vilayətlərinin bir çox əhalisi və sənətkarları belə öz ailələri ilə birlikdə gəlib Bayat qalasında yerləşdilər. Pənah Əli xanın müstəqil dövlət quruculuğu sahəsində fəaliyyəti onun rəsmən tanınması ilə nəticələnir. Nadir Şahdan sonra hakimiyyətə gəlmiş Adil Şah 1748-ci ildə Pənah xana xan adı verilməsi və Qarabağ hakimi vəzifəsinə təyin edilməsi haqqında fərman göndərir. Adil Şahın fərmanı əslində gecikmiş bir sənəd idi. Həqiqi hakimlik Şah fərmanından əvvəl ondan asılı olmayaraq qazanılmışdı. Pənah Əli xanın Qarabağın hakimi kimi tanınmasında Şəki xanı Hacı Çələbinin Qarabağ üzərinə uğursuz yürüşü mühüm rol oynayır. Hacı Çələbi Bayat qalasını mühasirəyə alır və bir aylıq mühasirə heç bir nəticə vermir. Bayat savaşı eyni zamanda bu qalanın gələcək tarixi sınaqlara davam gətirə bilməyəcəyini də üzə çıxarır. Buna görə də Pənah Əli xan 1751-ci ildə Şahbulağ adlanan yerdə yeni paytaxt qala saldırır. Mirzə Adıgözəl bəy yazır. Pənah xan Şahbulağı adı ilə məşhur olan Tərnəkütdə bir qala bərpa etdi. Daş və əhəngdən məscidlər,
evler, çarsu, bazar meydanı ve hamamlar tiktirdi. Han oranı dövlətinə mərkəz etdi. Ölkədə cərəyan edən mürəkkəb hərbi siyasi hadisələr gənc dövlətin təhlükəsizliyi üçün yeni yerin seçilməsini zəruri edir. Qarabağ xanlığının yeni paytaxtı Azərbaycanın qədim yaşayış məskənlərindən olub, Manqonlar tərəfindən dağıdılmış Şuşa qalası olur. Qısa müddətdə burada bərpa işləri aparılır. Buraya Qarabağlılardan əlavə qonşu xanlıqlardan da gələnlər olur. Bunu Şuşa şəhərindəki bir çox küçə və məhəllələrin adları Təbrizli, Agulisli, Qazançılı, Köçərli, Cülfalar da sübut edir. Şuşa məhəllələrinin hər birində tədriclə məscidlər, hamamlar, məhəllə bulaqları tikilir. Şəhərdə qalıqları dövrümüzə qədər gəlib çatmış güclü kanalizasiya sistemi yaradılır. Şəhərin cənub-qərbindəki Cıdır düzü adlanan geniş düzəngah gəzmək və təlim keçmək üçün, şimal-şərq hissəsindəki ərazi isə təsərrüfat, əhali, qoşun və başqa məqsədlər üçün ayrılır. Qarabağ xanlığında əhali əkinçilik və maldarlıqla məşğul olurdu. Bağçılıq, bostançılıq, arıçılıq və sənətkarlıq inkişaf etmişdi. Şuşa ticarət mərkəzi idi. Burada Pənahabad adlı pul kəsilirdi. Xanlıqda əhalinin vəziyyətinə ağırlaşdıran əsas amillərdən biri burada 17 əsas vergi və mükəlləfiyyət növünün olması idi. Qarabağ xanlığı Şuşa şəhərindən və 638 kənddən ibarət olmuşdur. Əhalinin ümumi sayı 90 min nəfər idi. Təbii coğrafi şərait əkinçiliyin və heyvandarlığın inkişafına əlverişli şərait yaradırdı. Əkinçilik təsərrüfatında taxıl, arpa, darı, çəltik, pambıq, küncüt, gəngərçək kimi bitkilər yetişdirilirdi. Düyü Qarabağ xanlığında taxıldan sonra ikinci qıda məhsulu idi. İpəkçiliyin inkişafı xanlığın illik ipək məhsulunun 1700 puda çatmasına imkan verirdi. Qarabağ xanlığının ixtiyarında olan geniş yaylaq otlaq sahəsi burada külli miqdarda iri buynuzlu heyvan və qoyun saxlamaq üçün əlverişli idi. Salnamələr Qarabağ xanlığında sənətkarlığın da inkişaf etdiyini xəbər verir. Sənətkarlar əsasən Şuşa şəhərində fəaliyyət göstərirdilər. Eyni zamanda kəndlərdə də ev şəraitində xammalın ilkin təmizlənməsi, ip əyirilməsi, xalça toxulması ilə məşğul olurdular. Şuşa sənətkarları tüfəng, tapanca lülələri və silah qundaqları hazırlayırdılar. Dabbaqlar camış və inək dərisindən ayaqqabı, xüsusilə çarıqlıq gön emal edirdilər. Şuşada yundan müxtəlif şeylər toxumaq üçün dəzgahlar da var idi. Pənahali xanın hakimiyyəti gücləndikcə, pərakəndəlik tərəfdarları olan məliklərin pozuculuq fəaliyyəti də artır. Bunun qarşısının alınması hərbi-siyasi baxımdan zəruri məsələyə çevrilir. Xanlığın ərazi inzibati bütövlüyünü itirmək təhlükəsini dəf etmək üçün yeganə çıxış yolu separatçılığa qarşı mübarizədən keçirdi. Qarabağ sənnaməçilərinin yazdıqları kimi, Xəmsə məliklərindən yalnız Xaçın əhalisi yerli idi. Digər məliklər və onların mənsub olduqları nəsillər əslən Qarabağdan deyildilər və bu diyara başqa yerlərdən gəlmişdilər. Özü də bu əhali erməni yox, keçmiş Alban nəsillərinə mənsub idi. Buna görə də erməni tarixçilərinin Azərbaycana qarşı ərazi iddialarına haqq qazandırmaq üçün həmin məliklərə erməni dövlətçiliyinin davamı kimi baxmaları elmi saxtakarlıqdır. Digər tərəfdən gəlmə məliklər Qarabağda mahal başçılığını ələ keçirdikdən sonra kiçik də olsa heç bir dövlət birləşməsi yarada bilməmişdilər. Pənahali xanın hakimiyyətini ilk olaraq Vərəndə məliyi Şahnəzər tanıyır. Xaçın məliyi Məlik Mirzənin tabi olmaqdan imtina etməsi Pənahali xanın onun üzərinə yürüş etməsinə səbəb olur. O, Ballıqaya adlı yerdə baş vermiş döyüşdə məğlub olduqdan sonra mərkəzi hakimiyyəti tanımaq məcburiyyətində qalır. Dizaq, Çiləbörd, Gülüstan, Talış məliklərinin də düşmənçilik siyasəti iflasa uğrayır. Bir müddətdən sonra onlar da xan hakimiyyətinə tabi olurlar. Qarabağ savaşından sonra Qarabağ xanlığının ərazisi xeyli genişlənir. Bir çox xanlıqlar Pənahali xanla yaxınlaşmağa çalışırlar.
Pənahəli xan isə öz növbəsində Gəncə, İrəvan, Naxçıvan və Ərdəbili ələ keçirərək onların idarəsini öz adamlarına tapşırır. Qarabağ xanlığı kimi bir dövlətin yaranması ətrafdakı xanları və hakimləri ciddi narahat edir. Onlardan biri də Astrabat hakimi Məhəmməd Həsən xan Qacar olur. O, güclü qoşunla 1757-ci ildə Qarabağ xanlığı üzərinə yürüşə başlayır. Akatın arxı deyilən yerdə baş vermiş döyüş Qarabağ qüvvələrinin qələbəsi ilə nəticələnir. Xanlıq 1759-cu ildə Urmiyalı Fətəli xanın hücumuna məruz qalır. Tezliklə, Kərim xan Zəndin Fətəli xan Ərşar üzərinə hücumu və Pənah xanı öz müttəfiqinə çevirməsi ilə bu asıllığa son qoyulur. Urmiya xanlığı tutulduqdan sonra Kərim xan burada dustaq olan İbrahim Xəlil ağanı buraxdırıb, hakimiyyət fərmanı ilə Qarabağa yola salır. Qarabağa qayıdan İbrahim Xəlil xan, bu vaxt atasının tapşırığı ilə xanlığı idarə edən qardaşı Mehrəli bəy ilə münaqişəyə girməli olur. Bu münaqişədə Mehrəli bəy məğlub olur və Quba xanlığına qaçır. 1785-ci ildə Mehrəli bəyin öldürülməsi ilə bu münaqişəyə son qoyulur. Ölkənin birləşdirilməsi uğrunda mübarizəni davam etdirən İbrahim Xəlil xan özünə müttəfiq axtarır. O, Car Balakən cəmaatlığının başçısı Ümmə xanın bacısı ilə evlənir. Bu nigah diplomatiyası sonralar da onun işinə yarayır. Pənahəli xandan sonra başlanan mərkəzdən qaçma qüvvələrin qarşısı alınır. Məliklərlə mübarizə yenə də Qarabağ xanlığının dövlətçilik siyasətində mühüm yer tutur. Dizaq, Çiləbörd və Gülüstan məlikləri mərkəzə hakimiyyətdən üz döndərirlər. Vərəndə və Xaçın məlikləri isə mərkəzi hakimiyyətə sadiq qalaraq 1781-ci ildə xanın qoşunları ilə separatçıların gizləndiyi Tuğ qalasını mühasirəyə alırlar. Dizaq məliki təslim olur. 1783-cü ildən etibarən İbrahim Xəlil xanla separatçı məliklər arasında münasibətlərin pisləşməsi Rusiyanın təhriki ilə daha da güclənir. Rusiya onların köməyi ilə Qarabağda xristiyan dövləti yaratmağa çalışırdı. İbrahim xan diplomatik bacarığını işə salmaqla separatçıları Şuşaya toplayır. Sənədlər əsasında onların Qarabağ xanlığına xəyanətini sübuta yetirərək həbs edir. Xəyanətkar məliklər və onların müttəfiqi Qansazar monastırının katolikosu layiqli cəzalarını alırlar. Şuşa həbsxanasından qaçmağa müvəffəq olan məliklər Tiflisə gələrək, buradan 2-ci İrakli və Rus ordusunun polkovniki Burnaşovla birlikdə yeni qəsd hazırlayırlar. Birləşmiş qüvvələrin xaç yürüşü 1787-ci ilin sentyabrında başlayır. Onlar Gəncəyə qədər irəliləyirlər. Lakin 1787-1791-ci illərin Rusiya-Osmanlı müharibəsinin başlanması bu avanturanın dayandırılmasına səbəb olur. İbrahim Xəlil xan Qarabağ xanlığının bütövlüyünü qoruyub saxlaya bilir. İbrahim Xəlil xan 18-ci əsrin 60-cı illərindən etibarən öz mövqeyini möhkəmləndirərək müstəqil xarici siyasət yeritməyə başlayır. Qarabağ xanlığı ilə Gürcüstan arasında müttəfiqlik münasibətləri vardı. Müttəfiqlər 1780-ci ildə Gəncə xanlığını ələ keçirərək onun gəlirindən birgə istifadə etməyə başlayırlar. Lakin çox keçmir ki, 2-ci İrakli 1783-cü il Georgievsk traktatına arxalanaraq Qarabağ xanlığını Gəncədən sıxışdırmağa nail olur. Odur ki, İbrahim xan Gürcü çarının nümayəndələrinin Gəncədən qovulmasına nail olur.